kəndə baskın elif Kürdistan demokratiyasını pozarlar və xalxı döydülər. Bu saçdan bax ziyan çəkən insanların hər birini göstərəcəm. Bu dəqiqələrdə ermənilər Kürdistan vətəndaşı olan həmyerlərimizə hücum edərək onlara müxtəlif bədən xəsarətləri yetiriblər. Bütün dünyada olan həmyerlərimiz bilsinlər ki, bu miskin erməni təxribatıdır. Heç bir halda onlara özləri kimi cavab vermək olmaz. Belə olan hallarda həmvətənlərimiz dərhal olduqları ölkənin hüquq mühafizə orqanlarına şikayət etsinlər. Kəndə baskın elib Kürdistan demokratiyasını pozarlar və xalxı döydülər. Bu saçdan bax ziyan çəkən insanların hər birini göstərəcəm. Hər birini göstərəcəm ziyan çəkən insanları. Budur ha. Üstü başı qan içində. Bütün hamı. Bir-bir hamısını göstərəcəm. Budur ha bax. Başı göz yarlan. Budur ha qardaşım. Baba budur ha. Xalxı pis günə saldılar. Xalxı pis günə saldılar. Bax budur ha. Ziyan çəkən otduğu yerdə nərdə oynuyordu? Nərtaxta oynuyordu bax. Budur ha. Nərtaxta oynadığı yerdə, insan çay içdiyi yerdə vurdular. Bütün, bax, hər bir şəxs buduna. Bir zərər çəkənin bir də buduna. Buduna bax, çayxana doxduğu yerdə aqsaqqal düşüdü. Buduna. Hər birimizi, hər birimizi. Buduna bax. Bir dənə də Əhməd basında çək, şu alan basında çək.